Paytaxtın Binəqədi rayonunda metronun Azadlıq stansiyasının yaxınlığında naməlum şəxs az yaşlının mobil telefonunu əlindən alıb. Bu barədə az yaşlının valideyni Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinə məlumat verib. Məlumat daxil olundandan sonra bölmənin əməkdaşları tərəfindən axtarışlara başlanılıb və soyuğunda şübhəli bilinən paytaq sakini Elvin İmanov saxlanılıb. O ifadəsində qeyd edilən hadisəni törətdiyinə etiraf edib. Elvin İmanov barəsində faktla bağlı cinayət işi başlanılıb və məhkəmənin qərarı ilə hakkında həbs qəti imkan tədbiri seçilib. Azadlıq metrosunun yaxınlığında bir balaca uşağın danışmaq adına telefon alara qaçdım və 20 yanvar metrosunun yaxınlığında telefonducanın 80 manata satdım. Paytaxtın Səbail rayonunda isə mobil telefon mağazasından oğurluq edən şəxs saxlanılıb. Belə ki, rayon ərazisində yerləşən mağazalardan birinin sahibi Səbail rayon polis idarəsinin 9-cu polis bölməsinə müraciət edərək mağazasından 1500 manatlıq mobil telefon oğurlandığını bildirib. Oğurluq hadisəsi obyektin müşahidə kameralarına da düşüb. Polis əməkdaşlarının həyata keçirdiyi əməliyyat-axtarış tədbiri nəticəsində oğurluq etməkdə şübhəli bilinən Eldar Zeynalov saxlanılıb. O ifadəsində təkcə Səbail rayonunda deyil, paytaxtın digər rayonlarında da eyni əməli törətdiyini bildirib. Telefon duşanına girdim. Orda satçıların başı qarışıq olduğundan iPhone 11 markalı telefonu götürdüm, uzaqlaşdım oradan. Və sonra 9-cu polis bölməsinin əməkdaşları yaxınlaşdı, məni saxladılar, gətirdilər bölməyə. Və bunu da qeyd etmək istəyirəm ki, baş şəhərin neçə rayonlarında, müxtəlif rayonlarında telefon oğurluğunun məyələmişəm. Qeyd edək ki, həm soyğunçuluq, həm də oğurluq edən bu şəxslərin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar da varsa, bu barədə ərazi polis orqanlarına, 102 zəng mərkəzinə və nazirliyin sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər. Mərahim Nəsib, Gülnar Muradova, Bakı TV.